Qanı, canı hesabına vətən uğrunda döyüşlərdə şücaət göstərən qəhrəmanlarımız tarixdə iz qoyurlar. Qobustanın Cəmcəmli kənd sakini Qazi Qorxmaz Abdurrəşidov da mərd oğullarımızdan biridir. Qazimiz müalicəsi bitdikdən sonra doğulduğu kəndə qayıdıb. Qeyd edək ki, Qorxmaz vətən müharibəsi başlanan ilk günlərdən könüllü olaraq döyüşlərə qatmaq üçün müraciət edir və döyüşlərə qatılır. Qovşan yaxınlığında gedən döyüşlərdə ağır yaralanır. Bir müddət müalicə aldıqdan sonra evinə qayıdan qazimiz coşqu ilə qarşılanıb. Həm orta təhsil aldığı müddətdə, həm də həqiqi hərbi xidmət dövründə yoldaşlarından fərqlənən Qorxmaz vətənin səsinə səs verdi. Allah bütün şəhidlərimə zəramət eləsin. Allah qazilərimə şəfa versin. Allah şükür olsun ki, torpaqlarımız azad olmuyor. Dünyalara hamdan sevinir. Şükür olsun Allah'a. Mən o hallardan belə məni qurtarmağından tutmuş, mən sağaldan, tüm həkimlərdən, tüm həkimlər, Allah razı olsun, çox sağ olsun. Və burada da məni qarşılamağa görə çox sağ olun, minnətdarım, çox sağ olun. Bizlər sənə minnətdarıq, vətən oğlu və Qorxmaz üçün hazırladığımız video çarxı təqdim edirik.